Azerbaycan'ın milli azadlık mübarizesi illerle devam edip, ama 20 yanvar 90. yıl bu mübarizenin zirve günüdür. Bütün milletin kahramanlığı ettiği bir gündür. Ayrı-ayrı zamanlarda, müxtəlif milletlerde ayrı-ayrı fertler kahramanlık edir. Ama bütövlükdə milletin kahramanlık ettiği məqamlar tarihte çok nadirdir. 20 yanvarda Azerbaycan halkı belə bir kahramanlık etti. Dünyanın super gücünə karşı Əliyalın çıxış elədi. SSR tanklarının karşısını barikadalarla kəsdi. Həm də bəzilər düşünə bilər ki, bəlkə də gözləmirdilər ateş olacaq. Amma elə olsaydı bu qədər itki olmazdı. 149 nəfər şəhid verdi. 1000 nəfərə yaxın yaralanan oldu. Yalnız bundan sonra Bakı yenidən işğal olundu. Bu bizim tariximizin qürur günüdür. Və bizim millətimizin özgüvəninin artması üçün olduqca vacibdir. Cavad xanın, övladları ilə birlikdə şəhid olan Cavad xanın ruhunun ayıq olduğu bir gündür. Biz bu il, bundan əvvəlki ildə aprel döyüşləri zamanı yenidən həmin o milli ruhun Azərbaycanlılara yenidən qayıtdığını gördük. Bir çoxları, həm daxildə ölkəmizin, millətimizin qürurundan narahat olanlar, həm də xaricdən bu narahatçılığı yaşayanlar gördülər ki, uzun illər davam eləyən represiyalara, haqsızlıqlara baxmayaraq bizim milli ruhumuz sarsılmayıb. Və bugün 20 yanvardan millətin belə bir coşqu ilə şəhidlərin ziyarətinə gəlməsi, hamının gün ərzində bu ziyarətdə iştirak eləməsi onu göstərir ki, müstəqillik bizim üçün yenə də əzizdir, ərazi bütövlüyü bu millət üçün müqəddəsdir və istənilən zaman Azərbaycan xalqı öz müstəqilliyi və ərazi bütövlüyü üçün mübarizəyə hazırdır. Mən bir daha hamınıza təşəkkür edirəm ki, 20 yanvar şəhidlərinə belə hörmət qoyursunuz. 20 yanvar şəhidləri öz ölümsüzlükləri ilə müstəqilliyimizə abidə qoyublar. Allah onlara rəhmət etsin. Ümumiyyətlə bu şəhidlər xiyabanı bizim dövlət müstəqilliyinə və ərazi bütövlüyündə uğrunda mübarizəyə şəhidlərimizin qanı ilə yoğrulmuş bir abidədir. Və 20 yanvarda şəhidlərimiz də bizə hər gün xatırladır ki, biz dövlət müstəqilliyimizi böyük mübarizə nəticəsində əldə eləmişik. Qarabağ üçün minlərlə Azərbaycanlı könüllü savaşa gedib canlarını qurban veriblər. Və biz heç zaman dövlət müstəqilliyimizdən vaz keçmərik, heç zaman ərazi bütövlüyündən vaz keçmərik və Azərbaycanın dövlət müstəqilliyində, ərazi bütövlüyündə qarantiyası sinəsində Rusiya orden və medallarını gəzdirən dövlət məmurları deyil, Azərbaycanın hakimiyyət düşərgəsində məskən salmış Rusiyanın 5-ci kolonu deyil, necə ki, bax, bu şəhidlər zamanında yalın əllə tankların altında dayandılar, Azərbaycanın dövlət müstəqilliyinə qovuşdurdular. Azərbaycan xalqı yenə də həmin o amala sadiqdir. Azərbaycan xalqı kimsəyə imkan verməz ki, onun dövlət müstəqilliyini heçə endirsin, ərazi bütövlüyünə əl uzatsın və bugün şəhidlərimizə verilən bu yüksək qiymət Lavrova da Azərbaycanın ərazi bütövlüyünü şübhə altına alan hər kəsə layiqli bir cavabdır. Allah şəhidlərimizə rəhmət eləsin. Sağ olun.